kanala abone olmağı və bildirişlər açmağı unutma. Oyda, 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 haradasa şapşub səslər eşitdim. Dayan, əgər sən oyuna başlayan kimi ardan silah yığdın, hər şey yığdın bilə, bir var yox şey yığdın. Götü açıq, tapança ilə gəzirəm hələ. Oh, dura baş. Dura baş. Oy, dura baş, nə silah tapıb da, sənə? Mən dura baş tapmışam, Bu kimdə lan, sən kimsən? Adını dəyişmirsən, tanımıram sən. RTS nədir amıq? Real Time Strategy TT. Aslında şeydir, Road to Supreme. Oh, necə X pretel dala bu. 8X pretel tapdım. Heç nəyim yoxdur, 8X tapmışam. Mən də elə biləm adamdır. Monitorun üstünə tüpürmüşəm, atsa qara ləkə düşüb. Elə biləm adamdır, bayaqdan fırlayıram, deyirəm, adam nə tez gedir, ora bura. Kim qoyurdu mənə? Bəsdir özünü doladın, bəsdir. Bu deyən bandaj dolamaqdan kayf alır. Setting istərsən elə qoysun. Gözdə, gözdə, düzdür, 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 gözdə. Kamera sensitivity, amıq, burada, ailə, nə qədər sensitivity var burada? Ay, 4 dənə şey var ya burada sensitivity eləməyə. Bunlar necə məni şəfləyirlər, bu fırta fırta zırta zırta. Kimsə boynuna. Oy, şap şup şup elədi çoxu. Yuxarı, başını yuxarı qaldır. Rozovi binanı görsən, ay sal. Məni də öldür, Pavratski. Bratımı öldürmüsən, məni də öldür. Bratımı öldürmüsən, məni də öldür. Olsa, narahat olma, o birisi də var oradan olsa. Deyir, 107 gün bundan əvvəl getmişsən, sənə hədiyə veririk. 107 gündən sonra qayıtdığım üçün hədiyə bilmək istəsən nə verirlər? 1888 BP verirlər. 1888 XP verirlər. Oy, bu ya, Bu nədir? Bu neçə günlük verirlər? 3 günlük Tursiq Mayka verirlər. Oy, bilə, nə baba Tursiq Mayka? Dala gözə görürüm. Of. 3 günlük amıq. 3 gün. 107 gün bundan əvvəl... 107 gün bundan əvvəl gəlmişəm. 3 günlük mənə paltar verirlər. Ay Allah. Sənin üzündən mənə də mesaj verdilər, hədiyə verdilər. 200 BP verdilər, bir dənə parçacıq verdilər. Parça da verdilər ki, ala götün arasında keçir oyunu. Buna bax, paltarıma bax bir dənə. Bir dənə paltarıma bax. Buna bax, lipçiyimə bax bir dənə. Şişə də yaman yaraşdı özdə. Ana boğazım ağrıyır, gülə bilmir. Ala ağ diyarım düşdü stolun altına. Bir dənə paltara bax. Ədəvə giral çox zor şeydir ya. Şəhid! Demək, bu oyunu sana izah edeyim ben. Gözdə amıq. Neynirsən? Ala, ADV Geralt çekləri skan edirəm, gözdə. Yerə düşədə mini çevrə istəyərsən, o mini çevrə qırmızılaşan da. Ala, oyun da... Demək ki... Mənə oyun oynamağı göstər, öyrədir. Ay bilə, bu nə dala, bu nə dala, bu PUBG-dir bu. Sən bir dənə ətrafa bas, sən bir dənə ətrafa bas. Allah, konsert zalı nədir? Uf, nə zordur, nəbsən nədir bu? Solo konsert. Elə gözdə elə paltarıma yaraşıb solo konsert. Xiyar, bu nə oyundur mən gətirmisən sən? Gözə görüm. Bir o suraqlıq canım var, məzələn səndən. Canım qıldı, mən canımı arda doldurum. Gözdə də, sən küllə vurmayan olsa canını atacaq. Kaset nədə amıq? Burada adam var, soğuk görüm içinə. Bu nə oyunda la? Burada adam var, vur onu. Harada? Haradadır adam? Vurdum. Bülə, sən dəqiq PUBG-ə girmişik biz. Bu nədir, bu nədir, bu nədir? Bu nədir indi? Haradasan? Raketə mindim, uçuram. Ayda, uçma! Oy bilə, nə oldu ala?
Nöqtə qoyduğum yeri var. Nə xəritədə nöqtə qoydum. Uçora gəldim yanına. Haradadır xəritə? Nöqtə. Hala bu nədir? Hala PUBG-yə bax. Sən öl. Bu nə oyundur hala? Oyunda oyunluq qalmıyor. Raketdə min. Düş. Nə bilim ora get, bura get. Ay belə ağzımın içində biri var imiş. Ha. Botuymuş. Məni öldürə bilməyən yeganə varlıqlar botlardır. Hətta botlar belə öldürə bilir məni. Deyirəm, oyunda o qədər oynamamışam ki, oyun burada mənim oynamağıma nə qədər hədiyyə verir. Mənim də yanındakı çox pro oyunçudur deyə. Bəli, mən profesionalam. Bir dənə mənim vid fasonuma bax. Bir dənə mənim vid fasonuma bax, xahiş edirəm. Profesional oyunçu belə olur. Go ver, go ver. Gözlə, qutu açıram. Selam arkadaşlar, Twitch'in septemberlik kutu açılımına hoş geldiniz. Aş görüm nə versən. Misir paltarlarından zaten. Sox götübə. 50 xələt point. 50 xələt pointi verdi mənə. Xələt pointi? Xələt imin. Olar o. Patladı olar. Nə bilim, parça verir, nə verir day bilmirəm. Eski verdi, nə verdi? Aa, salam mələk, aa, o, filfilo. Tim açmışam da amıq, tim niyə cavab vermir? Aya, niyə qoz qoymursunuz? Abi, niyə fındık koymuyorsunuz üstümüzə? Fındık özdə. Və Türkiyədə fındıqdır da daha çox, fındık. Abi, fındık nə olduğunu biliyor musunuz? Qırışa, aa, septim hazır ola, qırğın çıxacaq. Ay, normal yerə aparda, nə olar ki, mən 107 gündən sonra ilk dəfə oyuna girirəm, mənə aparsın qırğın ortasına. Adam öldürə bilmirəm, ölürəm. Oyun, oyun belə mənə göstərir ki, sən oynamağı bacarmışsan, gəl mən səni öyrədim. Sən öl, mənə ikinci dəfə şey göstərir ki, plan yeri şey belə ay bilə yenə konsert zalına apardı bizi. Dayı kusura bakma saygısızlık olacak ama çok gevezesiniz ha. Ne desene madem ikili oynayacağız çek git. Dörtlüye niye giriyorsun baba? E sen mı niye dörtte giriyoruz? Yavuz. Zengin iş adamı demek. Siz tam bir pezeveksiniz. Pezevenin adı o düşbara adına oxşuyor. Siz Azerbaycanlı değil misiniz? Sənə girib çıxıyor mu Azerbaycanlıyıq ya yox? Tamam Azerbaycanlıysanız bileceksiniz pezevenin olduğunu. Pezeven düşbara değil mi amıq? Pezeven yaxşı bir şey deliyetim. Nəm nə deməkdir? Nə deyirlər? Ay bilə. Pezeven bir sən nədir? Yox. Gözdə, burada paltar var, onu almaq istəyirəm. Gözdə, pəzəvən papağı var burada, gözdə. Pul xərclədiyimə görə pul verdi mənə. Pul xərclədiyimə görə pul verdi. Mən hər dəfə lobbydə səni gözləməliyəm. Bu poxa hazır ver, oynayaq da, nə? Bu nə vid fasonda? Oyuncuya baxıram, ciddi alam. Nə buna bax, lifçiyinə bax bunu. Ay Allah. Ay dədə! A bu samolotta kimse var mı? A bu samolotta hiç kim yoktu mu? Şehir oku desem okuyarsan. Bakır da hansı şehir? Tamam den şehir okundu. Ya ne tarzda şehir istiyorsan? Ben okuyabilirim 1, 2, 3, 4 yoğun götürüm. Den normal de görüm ne şehri? Şehrini senin. Nağar mı alem uşaq vaxtdan bunu öğrenmişim bir tane. Dərsə gedən bir uşaq, arxa fonda da qoyun. Hoppa, getdik, davam. Çıxdı boz üstə, qoçaq. Vay bilə, nə oldu la? Sürüşdü birdən birə. Hoppa. Göt üstə buza düşdü. Sanki elə bir şey elə deyildi də. Mahiyyət amma elə idi. Cidden, o... Silahım yoxdur, o video yadındadır. Dərsə gedən bir uşaq, arxa fonda da qoyundan oğlan. Tarlanın ortasında qoyuna təcavüz edən video, uşağın videosu. Bildim. Mənim yadıma salmalıydın indi onu.
Sənin cavanlıq qirək indi də o. Mənim öz əcəmat məndə başa çıxıb bəsdir. Amma elə dedin ki, elə bil sənin videondur, der yadıma salma. Ay çolağam, mən çolağam, mən çolaq. Hə, prosta arxanca sürünürəm də, heç iş eləmirəm, prosta arxanca sürünürəm. Oyuna girmək məqsədim. Bir də sənin astafqalarını vurub öldürürəm. Atdamıq. Görünə bomba hərəkət elədim. Bu nə paltar, bu nə vid fason, bu nə dvijeniya. Day süpürdüm, day sümürdüm. Yaman köməyin dəyir ha, day yaman sümürdüm. Köməyin dəyir ama. Yaman köməyin dəyir ama. Görsən, mən zoram. Mənim sayəmdə qalib. Mənim sayəmdə qalib, iyi bilir. 100%, 100%. Adamı görmüşəm, adam gizlənib. Madruf şey atır burada. Mən burada belimə çıxırdılar, bu əlində yadına çıxır onu atma. Hə? Burad, mən güvənirdim da sənin gücün ona görə. Ob leleli. Ob leleli nədir amma? Ob leleli nədir? Ob mere. Amma elə deyil, gəl sənə öyrədim. Obime. Hə. Obime nə? Mene, mene, mene. Obimene. Obime mene, obime mene, obime. Amma deyir məni qucaqla. Oy bilə, nə qardan ola? Oy bilə. O nə idi ala? Sür brat, sür bizi çırp daşa. Pox olaq. Unutma, qaranqış uça bilmir. Heç nə mi? Əslində uça bilir də. Qabaqda drop var amma. Bu şeylə həqi. Aa, divara! Sən də görməmişdin onu. Ay, fikrim başqa yerdə idi. Orada divar olduğunu bilirdim. Ömrümdə ilk dəfədir o divara bilməyərəkdən dəyirəm. Pro oyuncu ilə noob bir yerdə oynayanda. Noob, noob deyiləm, bırak kök altı noobam. Yanıma oyna, yanıma oyna. Yanıma oyna, sürün, arxama sürün, arxama sürün. Xeyr, gir arama, hə, türküm, arama nə idi Allah? Dırdır o yerində indi. Ağ***** adam var imiş.